hamı şəhidlərə görə gəlsir, belə xosu-xosu. Şəhid anasının evini yıxmaq, uçuruma getmək deməkdir. Böyle şey olur. Yemin tapsırı ondadır ki bütün kriminalları yığıb ətrafına. Özünün pir qazıdır. Qom ərəbəsiz adı, hamısı kriminal. Biz də yaşamaq istəyirik. Deputatlar İsveçrədə nə gəzir? Oturublar çay içirlər. O içməkdən, yeməkdən, yaşamaqdan mən də istəyirəm. Qızım, mənim də haqqımdır. Bəli, şəhid anasına görə yığışmışıq. Şəhid anasının evindən nə edir o? Səndən çay istəmir, su istəmir, yemək istəmir, ev tikir. Başını salmağa evi olsun, sən onu 3000-ə görə dağıdırsan. Sənə kim haq veribdir? Harada görsən şəhid ailəsinə görə oturmuşsan o icrada. Sən oğlumu bıraxdın, hansı deputatın oğlu Qarabağa getdi? Hansı bir nazirin oğlu Qarabağda şəhid oldu? Hamısı kasıb, qeyrətli ailənin balaları rəhmətə getdi. Şəhid oldu, yarısı da qazi yarımcan. Canı ilə əlləşir, heç kim dəstək deyil. Sözümüzü dillə tutub aparırlar. Adı apardı, hara aparacaqsın, razıyam valla. Bütün kommunalda azad olun. İşığı yandırıram, qazı söndürürəm. Qazı yandırıram, işığı söndürürəm. Uşaq pulu bu cünə varlı bir ölkədə, zəngin ölkədə, sərvət bol ola. Mən nə uşaq pulu alıram? 54 yaşım var, nə pensiya alıram? Əti tapıram, ət maşınını tapmıram. Ət maşını alıram, ət ala bilmirəm. Bacı, belə bir şey olur. Hər şey sizin üçündür. Hər şey sizə görsənir. Mən yaşaya bilmirəm bu Azərbaycanı. Valla mən irgənirəm. Şəxsən, prezidentin də deməyi hamısı boş söhbətdir. O özü pirqaz verir. O pirqaz verməsə, heç kim heç nə eləyə bilməz.